Canım varmayan cənablar, Naxçıvan Beynəlxalqa limanına hoş gəlmişsiniz. Havanın hərarəti müsbət 30 dərəcə səsdə təhlükəsiz üçün sizdən xahiş edirik. Kapitan qoruyucu kəmərləri bağlayın, işin tablosunu söndürənə qədər yerlərinizə yerləşin və qoruyucu kəmərləri bağlı saxlayın. Oturacağınızı nəzərdən keçirin, şəxsi əşyalarınızı hava gəmisində unutmayın. Bagaj rəflərini açan zaman ehtiyat olun. Əgər kömək ehtiyacınız varsa, bütün sərnişinlər təyyarə tərk edərsə, yerlərinizdə yerləşməyinizi xahiş edirik. Bizim qarşımızda bütün üçün heyəti adından sizə təşəkkürümüzü bildiririk və yaxın gələcəkdə sizinlə bir daha görüşməyə çox şad olarıq. Sizə xoş gün arzularım. Ladies and gentlemen, welcome to the National International Airport. The temperature is at plus 36 degrees. For your safety and comfort, you will remain seated your seatbelt fastened on the captures of the passenger seatbelt sign. Please check around your seat for any personal belongings you may have brought board with you, and please use caution when opening the overhead compartments. If you require assistance, please remain your seat until all other passengers depart.